Azərbaycanda mayın 1-dən maska tələbi ləğv edilir. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə zərurəti aradan qaldırılır. Eyni zamanda beynəlxalq havalimanı ərazisində və təhsil müəssisələrində də tibbi maskalardan istifadə artıq məcburi xarakter daşımır. Yalnız tövsiyə olunur. Həmçinin ölkədə xüsusi karantin rejiminin müddəti də uzadılıb. Qərara əsasən koronavirusun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə bu müddət iyulun 1-i saat 6:00-a dək uzadılır.